Efirde pəncərə, ekran qarşısında siz, kamera qarşısında mən Rahil Zayadoğlu. Pəncərəni açıq saxlayın, biz başlayırıq. Əvvəlcə qısa anons vaxtıdır. Bakıda itlər qadını qorxudub, vətəndaşın alıb istəşib hadisə yerindən görüntü var. Azərbaycanlı saat ustasından işinə fərqli yanaşma, özünə məxsus bir video göndərib, onu izləyəcəksiniz. İki gəncin yolda etdikləri sürücüləri heyran eləyib, videolarımız, xəbərlərimiz daha çoxdur. Beləliklə biz başladıq. Növbəti videoya keçək. Bəhmən Ağdamlı adlı bir pəncərə tamaşaçısının videosunu təqdim eləmişdik sizə. Hazırda da həmin görüntüləri izləyirsiniz. O, əslində bir saç ustasıdır. Əvvəlcə biz onun Jean-Claude Van Damme sayağı havada zərbə vurmasını, bir bacarığını nümayiş etdirmişdik. Onun əsl peşəsi bərbərdir və gördüyünüz kimi o insan, belə deyək, müştərinin saçını özünə məxsus şəkildə qırxır, körpü vəziyyət alıb. Asan deyil bu vəziyyətdə saç üzərində işləmək, amma o bunu bacarır. Bəlkə də ilk müştərisidir, bəlkə də dəfələrlə bu yolu sınaqdan keçirib, amma hər halda siz müştəri olaraq belə riskə getməyin, birdən uğursuz alına bilər, amma görünür, Bəhmən bunu bacarır. Maraqlı video idi, təşəkkürlər, amma sizin də maraqlı videolarınız olduqca çəkin, bizə göndərin.